Azərbaycan şəxsiyyətinə salam. Çox yaxın tariximizdən danışmaq istəyirəm. 1992-ci ildə. Məhz həmin ildə baş vermiş problemləri biz 2020-ci ildə həll edə bildik. Söhbət Azərbaycan torpaqlarının işğal olunmasından gedir və məhz həmin dövrlərdə bizim torpaqların işğalı heç də düşmənin gücünün hesabına baş vermədi. Etiraf eləmək lazımdır ki, həmin dövrdə də biz döyüşürdük. Yaxşı döyüşürdük. Amma müəyyən hadisələr baş verdi ki, bunun müqabilində düşmən həmin o məqamlardan istifadə edib bizim bir sıra ərazilərimizi ələ keçirə bildi. Konkret olaraq Laçından danışıram. Və məhz Laçın nəyin qurbanı oldu? Həmin dövrlərdə 1992-ci ildə nə baş verdi və nələr baş verirdi? Bütün bu istiqamətdə müəyyən məlumatları əldə etmək üçün əla imkanımız var. Real intervyuda Milli Məclisin üzvü Hikmət Babaoğlu ilə bu istiqamətdə danışmaq istəyirəm. Hikmət müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Hər vaxtınız xeyir, çox sağ olun. Hikmət müəllim, həqiqətən də tarixə baxaq və düzdür. 2020-ci ildə biz Qarabağ problemini həll elədik. Amma bu problem əslində qalsa olmaya da bilər, də belə baxsaq. Amma 1992-ci il bu problemi bizə yaratdı. Doğrudur. Çox incə və mühüm bir məsələyə toxundunuz. Hər şeydən öncə tarixi yaddaş və milli ideologiya kontekstində bu məsələlərə bir daha qayıtmalıyıq. 92-ci ildə nəyə görə torpaqlarımızın işğal edildiyini özümüzə izah etməliyik və daima bunu ictimai rəyin mühakiməsinə təqdim etməliyik. İctimai rəy daima bunu mühakimə etməlidir ki, o dövrdə baş verən satqınlığı, o dövrdə baş verən səhvləri biz unutmayaq. Çünki unutqanlıq xalqı, milləti gələcəkdə ən böyük dəhşətlərə, ən böyük müsibətlərə sürükləyən bir hadisədir. Qaldı ki, 92-ci ildə nə baş verdi, bunu Azərbaycan xalqı çox yaxşı bilir. Amma mən düşünürəm ki, bu yaddaşı mütləq vaxtaşıb təzələmək lazımdır. Çünki doğrudan da Azərbaycan xalqı vuruşqan xalqdır, döyüşkən xalqdır, cəsur xalqdır, qorxmaz xalqdır. Amma bu xalqın bu gücünü təşkilatlandırmaq və onun enerjisini milli maraqların müdafiəsi üçün səfərbər etmək lazımdır. Burada lider lazımdır, vətənpərvər lider lazımdır. Milli məqsədlər üçün konkret vəzifələr müəyyənləşdirən, onu realizə etməyi bacaran liderlər lazımdır. Çox təəssüf ki, 90-cı illərin əvvəllərində, konkret olaraq 92-ci ildə Azərbaycanda bunlar yox idi. Şuşada, Laçında, Kəlbəcərdə, digər rayonlarımızda məhz o dövrdə hakimiyyətə olanların və yaxud hakimiyyətə gəlmək istəyənlərin hakimiyyət ambisiyalarının qurbanı oldu. Onların satqınlığı və xəyanəti sayəsində ermənilər bizim torpaqlarımızı işğal etdi və beləliklə də 92-ci ildən sonra 28 il biz Şuşasız yaşamağa məhkum olduq. 10 günündən sonra Laçın şəhəri işğal olundu, yenə 28 il biz Laçınsız yaşamağa məhkum olduq. Bir il sonra Kəlbəcər işğal olundu və səhəl bu artıq xronologiyanı biz bilirik. Amma əlbəttə ki, bundan qaçmaq olardı mı? Şübhəsiz ki, olardı. Yetərdik ki, o dövrdə Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası, Qarabağ torpaqlarını, vətən torpaqlarını hakimiyyətə gəlmək üçün spekulyasiya predmetinə çevirməyəydilər. Yetər ki, o dövrdə Sürət Hüseynovlar, digərlər, Rus hərbi siyasi birləşmələrinin agenti funksiyasını yerinə yetirməyəydilər. Yetərdi ki, o vaxt müxalifətdə olan, digər bugün də hələ qalan bəzi partiyalar ayrı-ayrı silahlar, birləşmələr yaradıb, əvvəlcə hansısa bir kəndi alıb, sonradan rayonları boşaldaraq geri çəkilən və beləliklə hakimiyyətə iddialı olan qüvvələr arasında özünə yer eləmək üçün təzyiq rıçaqları əldə edən o dövrün müxalifəti də olmayaydı. Bax, bütün bunlar kompleks analiz edildikdə biz görürük ki, çox təəssüf ki, hələ bugünə qədər də siyasi sistemimizin qarınaltı yükünə çevrilmiş axıcı müsavat cütlüyü bugün də eyni hərəkətləri edir. Bugün də eyni hərəkətləri edir. Biz bunu harada görürük? 44 günlük müharibə tarixində biz bir daha onun şahidi olduq ki, 50 siyasi partiya Azərbaycan Ali Baş Komandanın, Azərbaycan Prezidentinin yanında olmağınla bağlı bəyannaməyə imza attılar. Azərbaycan Xalq Cəbhəsi bunu etmədi, Müsavat Partiyası bunu etmədi və o dövrün klassik axeci müsavat cütlüyündən qoparaq bugün anti-milli şura yaradan o şura üzvləri və onların ətrafında olan 5-ci kolon və o radikal qruplar bunu etmədilər. Demək ki, ötən illər ərzində hər şey dəyişdi. Əslində, çox şey də dəyişmədi. Bilirsinizmə, dəyişən nə oldu? Dəyişən oldu ki, Azərbaycan xalqı öz liderini tapdı. Dəyişən bu idi. Yoxsa Azərbaycan xalqı həmən xalq idi və Azərbaycan xalqı o dövrdə də görürdü ki, torpaqlarımız xəyanatın qurbanıdır, satqınlığın qurbanıdır. O dövrdə
ön cəbhədən qayıdan döyüşçülərimiz bunu etiraf edirdilər, gördüklərini danışırdılar. Azərbaycan ictimai rəyi əmin idi ki, torpaqlarımız satılır, yoxsa bu qədər sürətlə biz torpaqlarımızı işğala məruz buraxa bilməzdik. Orada cəsir övladlarımız vardı, tək başına ayrı-ayrı qəhrəmanlarımız erməni ordusuna qarşı vuruşurdu və neçə kəndləri, şəhərlərimizi azad edirdilər. Amma yenidən onlar təxribata məruz qalırdılar. O dövrdə çox təəssüf ki, eyni zamanda Azərbaycan ordusu deyə biləcəyimiz o strukturun içərisində sızmış kəşfiyyat qruplaşmaları da var idi. Və faktik olaraq bütün bunlar orduyu dağılmış, iflic bir vəziyyətə gətirmişdi və beləliklə də Azərbaycan torpaqları işğala məruz qalırdı. Ancaq nə baş verdi? 2020-ci ildə bax, bütün bunların qisasını Azərbaycanın Ali Baş Komandanı, Azərbaycan Prezidenti öz müzəffər ordusunla düşməndən aldı, düşmənə tarixi dərs verdi. Ən faciəvi bilirsiniz nədir? Düşmən dərs aldı. Amma o dövrdə Azərbaycan torpaqlarını satanlar dərs almadılar. Yenə də sosial şəbəkələrdə, yenə də internet resurslarında qələbəmizin mahiyyətinə kölgə salmağa cəhd edirlər. Yenə də mövcud reallığı spekulyasiya edirlər. Yenə də hakimiyyəti nə isə natamam buraxmaqda ittiham edirlər. Beləliklə, yenə də erməni dəyirmanına, düşmən dəyirmanına su tökürlər. İndi bu dəfə artıq onların torpaqlarımızı satmaq imkanları yoxdur. Amma bu satqınlığı ideoloji müstəviyə çevriblər, təbliğat müstəvisinə çevriblər. Azərbaycanın xaricdə olan dırnaqarası bloggerlər, Antimilli Şura, Cəmil Həsənli, Əli Kərimli, Müsavat Partiyası. Yenə də bax, görürsünüz mü? Bu şəkildə ideoloji müstəvidə həmən satqınlığı və həmən təxribatlarını davam etdirirlər. Ona görə də təsadüfü deyil ki, Azərbaycan Prezidenti az qala hər səfərində bu məsələyə toxunur və torpaqlarımızın 30 il düşmən tapdağı altında qalmasına səbəb olan dırnaqarası siyasətçilərin, o qüvvələrin ifşa olunmasını istəyir. Çünki ən son Azərbaycan Prezidenti Laçında, Güləbirtdə su elektrik stansiyasının açılışında iştirak etdi. Bu özlüyündə yeni bir mərhələ idi. Çünki artıq biz nəinki qısa müddətdə torpaqlarımızın azad olunmasında, artıq orada su elektrik stansiyasının istismara verilməsindən danışırıq. Bu hər bir Azərbaycanlıda qürur hissi yaradır, fəxarət hissi yaradır. Amma cənab Prezident ictimai mühakiməyə bir daha o dövrün hadisələrini təqdim etməklə bir daha dedi ki, bu təzadlı kontrakt vəziyyətində bu müqayisə olsun. Azərbaycan ictimai rəyi, Azərbaycan vətəndaşları bir daha görsünlər ki, torpaqları verən kimidir, torpaqları alan kimidir. Və orada verilən mesaj, mən düşünürəm ki, bugün tarixçilər qarşısında vəzifələr müəyyənləşdirir. Bugün Azərbaycan media məkanında və media subyektləri qarşısında vəzifələr müəyyənləşdirir ki, biz kimin kim olduğunu yeni nəslədə axtarmalıyıq, ötürməliyik. Sırf hərbi, siyasi müstəvidə Şuşa, Kəlbəcər, Laçın nə qədər mühüm, strateji, əhəmiyyətli yerlərdirsə, ideoloji və tarix yaddaş müstəvisində də bu hadisələrin axıcı müsavat cütlüyü satqınlığının milli yaddaşımıza, tarix yaddaşımıza həkk olunması bir o qədər stratejidir. Yəni, hərbi, siyasi və ideoloji, informativ müstəvidə müqayisə etdikdə çox əhəmiyyətlidir. Nəyə görə əhəmiyyətlidir, soruşa bilərsiniz ki, nə üçün siz belə bir cümlə qurursunuz? Ona görə ki, öz tarixi faciələrindən dərs çıxartmayanlar onu yenidən yaşamağa məhkumdurlar. Bunu sosioloq Furman deyibdir. Biz o faciəli tariximizdən düzgün nəticə çıxartmasaq, onu faciəni bizə yaşananların kim olduğunu ad ba ad bilməsək və onları mühakimə etməsək, biz o faciələri yenidən yaşaya bilərik. Çünki yenə də o həvəsə düşən gələcəkdə, düşmən güclənəndə siyasətçilər çıxacaqdır meydana, yenə də kimsə iddia edəcək hakimiyyətə gəlməyə, yenə də ətrafına qruplaşmalar yığacaqdır, yenə də ermənilərlə əlbir olacaqdır və yenə həmən faciələr yaşayacaq. Ona görə mən belə bir strateji müqayisə apardım həm hərbi, siyasi, coğrafi kontekstdə, həm də ideoloji, tarixi yaddaş kontekstində ki, bu çox aydın olsun ki, nəyə görə bu bizə lazımdır və nəyə görə Albaş komandanımız bunu dəfələrlə ictimai diqqətə təqdim edir. Mən həmişə hansısa bir hadisə baş verəndə, hansısa bir hərəkət olunda onun arxasındakı məntiqi axtarıram. Mən bir məqamda istəyirəm, kömək eləyəsiniz. Axıcı müsavat cütlüyü 92-ci ildə hakimiyyətə gəlmək üçün bizim torpaqlarımızı düşmənə verdi. Məntiqlə hakimiyyətə gəlmək üçün mən bu torpaqları vermişəmsə və bunun müqabilində mən hakimiyyətə gəlmişəmsə, öz torpağım olaraq yenidən o torpaqları mən azad etməliyəm ki, hakimiyyətdə yerim möhkəmlənsin. Amma bu baş vermədi.
mən hakimiyyətə ona görə gəlirəm ki, mən orada qalım, yerim möhkəmlənsin və illər boyu mən ölkəni idarə edeyim. Amma heç bir il faktiki çəkdiyə çəkmədiyini dəqiq demək mümkün deyil. Amma düşmənə torpaqlar təhvil veriləndən sonra onların geri qaytarılması barəsində bu hakimiyyətin hansısa bir addımını o dövrün hərbi əməliyyatları yadımdadır, görmədim. Burada məntiq nədədir? Məntiq nədən ibarət idi? Satqınlar satqınlıq edərkən heç də verdiklərini geri qaytarmaq barədə düşünmürlər. Onlar sadəcə ilkin ambisioz hədəflərinə çatmağı düşünürlər ki, onlar da hakimiyyətə gəldilər. Mən də bir sual verirəm. Onların məqsədləri var idimi ki, torpaqları verərək hakimiyyətə gəldikdən sonra onları geri qaytarsınlar? Belə məqsəd ümumiyyətlə yox idi. Nəyə görə deyirik? Çünki məntiq ən yaxşı cəsusdur, deyir Aristotel. Məntiqən buna cəhd edilmədi axı. Nə vaxt torpaqlarımızın geri qaytarılmasına cəhd edildi? 1993-cü il payız döyüşlərində Ulu Öndər Heydərliyev Azərbaycanda hakimiyyətə gəldi. Oktyabr ayının 10-da andıçma mərasimi keçirdi və dekabr-yanvar aylarında indiki Horadi cənub istiqamətində bu hərəkətləri etdi. Amma Axıcı Müsavat hakimiyyəti bunu etdi mi? Etmədi. Çünki onların məqsədi hər hansı bir tutaq ki, ağıllı alış-veriş və yaxud ağıllı dırnaqarası o satqınlıq kontekstində hakimiyyətə gəlməkdən sonra nəyisə bərp etmək deyildi. Onlar sadəcə hakimiyyətə gəlmək istəyirdilər və əslində bunu da etdilər və hakimiyyətə gəldikdən sonra düşmən tərəfi çox ağıllı kombinasiya qurmuşdu. Axıcı Müsavatın özünün içərisində bir-birinə xəyanət edən qruplaşmalar yaratmışdı. Məsələn, o dövrdə 709-cu saylı briqadanın komandiri vardı Sürət Hüseynov, polkovnik. Sürət Hüseynov Azərbaycan Xalq Cəbhəsi Partiyası hakimiyyətdə olanda Prezident Əbülfəz Elçibək Azərbaycan Prezidentinin Dağlıq Qarabağ üzrə səlahiyyətli nümayəndəsi təyin etdi. Sonra nə etdi? Ona Milli Qəhrəman adı verdi. Və sonra nə baş verdi? İyun ayında həmən o Milli Qəhrəman, həmən o Dağlıq Qarabağı müdafiə eləməli olan Prezidentin səlahiyyətli nümayəndəsi Elçibək hakimiyyətinə qarşı qiyam elədi. Onun qarşısını kim aldı? Ulu Öndər Heydər Əliyev aldı. Və ona görə də demək, düşmən çox ağıllı idi və öz himayədarlarının da tövsiyələrinlə, strateji ağılınla bu satqınların içərisində də kiçik satqın qruplaşmalar yaratmaqla bir-birindən üzərində nəzarətçilər təyin etmişdilər. Ona görə də bunu torpaqları qayıtmaq barədə onların düşüncəsi olduğunu düşünmək sadəlövlükdür. Və nəhayət nəticədə nə baş verdi? Onlar öz hakimiyyətini qoruyub saxlaya bilmədilər. Firar etdilər, qaçdılar. Bax, bugün indi bizim artıq Allaha şükür ki, torpaqlarımızı qaytarmışıq. Tarixi, müqayisəli analiz aparıb qiymət vermək imkanlarımız var. Çünki artıq hadisələr baş veribdir, görürük. O dövrdə hakimiyyət uğrunda savaşanlar Azərbaycan xalqının tarixinə torpaqları verən prezident kimi, siyasətçi kimi düşdülər. Torpaqları satan, Laçını satan, Kəlbəcəri satan, Kəlbəcər kimi strateji bir ərazini qoruya bilməyən satqınlar kimi düşdülər. Doğrudurmu? Ancaq Azərbaycan Prezidenti İlham Əliyev tarixi şəxsiyyət kimi, Azərbaycanın ərazi bütövlüyünü bərpa edən tarixi şəxsiyyət kimi, Ali Baş Komandan kimi, Müzəffər Ordunun komandiri kimi Azərbaycan tarixinə düşdü. Və mən düşünürəm ki, Azərbaycan xalqı bunu yaddan çıxartmamalıdır. Mən çox yaxşı xatırlayıram. O dövrdə bu hadisələri biz analiz edirdik, yazılar yazırdıq bu barədə və nəhayət biz bilirik ki, müharibəyə paralel olaraq nə baş verirdi? Azərbaycanda regional və etnik separatçılıq baş verirdi. Əl-Əkram Hümbətov cənubda Respublika yaradırdı. Sürət Hüseynovun separatçılığı regional separatçılığı idi, ayrıca bir separatçılığı idi. Yevaxtan Kürdən oyana keçmək olmurdu və bunlar bir-birini dəstəkləyirdilər ona görə ki, eyni imperialist mərkəzlərdən direktiv alırdılar. Və torpaqları da ona görə verirdilər. Və nəhayət bu çevrilişlərə son qoyuldu, iyun hadisələri oldu, 3-4 oktyabr hadisələri oldu və ən son həlqə 95-ci ildə 15-17 mart hadisələrindən sonra aprel ayının 6-sında və 7-sində o dövr Respublika Sarayında, bugünkü Heydər Əliyev Sarayında Böyük Dövlət Xadimi Ulu Öndərin rəhbərliyinə ümumxalq toplantısı keçirildi. 2 gün. O dövrün hadisələrinə Heydər Əliyev belə qiymət verir. Dedi ki, əgər doğrudan da bunlar xalqın cəhbəsi idilərsə, nəyə görə may-iyun aylarında 93-cü ildə xalq çıxıb bunları müdafiə etmədi? Amma 3-4 oktyabr hadisələrində nə baş verdi? Xalq Prezident Heydər Əliyevi müdafiə etdi, doğrudurmu? Və tarixi bir söz dedi Ulu Öndər Heydər Əliyev orada. Dedi ki, ona görə də bugün xalq cəhbəsinin xalqın adından danışmağa haqqı yoxdur. Bugün də
xalq cəbhəsi adı altında gizlənənlər o haqqı hələ 93-cü ildə itiriblər. Əli Kərimli, Azərbaycan Xalq Cəbhəsi Partiyası, onun funksionerləri və ondan qopan, o anti-milli şura yaradan Cəmil Həsənlilər, digərlərin heç birinin mənəvi haqqı yoxdur ki, bu xalqın üzünə çıxsınlar, bu xalqın adından danışsınlar və özlərini xalq cəbhəsi adlandırsınlar. Sadəcə bunlar bu adı istismar edirlər. Və mən düşünürəm ki, o tarixi söz Azərbaycan tarixinə həkk olundu ki, xalq, əgər doğrudan da bu cəbhə xalqın cəbhəsi idisə, xalq onu müdafiə etməli idi. Nəyə görə prezident firar etdi, heç kəs onu müdafiə etmədi. Sürət Hüsnüv qiyam etdi, heç kəs onları demək müdafiə etmədi. Belə olanda demək, bu, hələ o vaxt 93-cü ildə bu siyasi qüvvələr xalq arasında legitimliyini, dəstəyini itirmişdi. Çox təəssüf ki, bu gündə onlar belə tarixi bir mərhələdə Azərbaycan xalqına dəstək çıxmadılar, Azərbaycan Ali Baş Komandanına dəstək olmadılar, bəyannaməyə imza atmadılar. Yaxşı tutaq ki, onların imzası orada olsaydı, olmasaydı da, onsuz da Azərbaycan prezidenti elə bir ordu yaratmışdı ki, elə bir beynəlxalq Azərbaycanın nüfuzunu təmin etmişdi ki, elə bir diplomatik əzmkarlıq nümayiş etdirmişdi ki, bu ordu ilə onsuz da demək, torpaqlarımızı azad edəcəkdi. Belə onda heç olmasa bunların vətənpərvərliyi, milli təəssüb keçiliyi o səviyyədə olmadı ki, sadəcə formal olaraq o bəyanata imza atsınlar. Və beləliklə onlar, mən düşünürəm ki, Azərbaycan xalqının nəzdində, gözündə çoxdan onsuz da Azərbaycan siyasətinin arxivinə göndərilmişdilər. Amma bugün o hərəkətləri ilə bir daha məhz o dövrdəki faciələrimizin səbəbkarı olduqlarını və o məqsəddən hələ də daşınmadıqlarının sübutu oldu. Çünki imza atmadılar. Və mən düşünürəm ki, Azərbaycan xalqı da bunu görür və biz yeni nəslə də bu hadisələri olduğu kimi çatdırmağa borcluyuq. Çünki biz o hadisələrin şahidiyik və bu Azərbaycanın çox real siyasi tarixidir. Həmişə yadıma nə düşdü? Uşaqlıqdan biz hər birimiz bir sözdən çox qorxuruq ki, bizə satqın deməsinlər. Bəli. Gedib müəllimə nəsə deyərik, kimisə valideynə nəsə deyərik və bu satqın damğası üstümüzdə olmasın. Çünki bu həyətdə belə ən sadə bir variantdır. Çox pis söz idi. Həmin satqın damğası bu şəxslərin üstündə var və bu damğanı qəbul elədi, eləmədi, var fakt. Və bu damğı ilə bundan sonra siyasətdə nə etmək olar? Görünür, o marginal qruplarla bizim çox ciddi mental fərqlərimiz var. Çünki onların siyasi təfəkkürü, siyasi arenada davranışları məhz satqınlıq üzərində qurulduğu üçün ondan sonrakı mərhələdə bunlar adiləşir bu proses. Və satqınlıq belə bir şeydir ki, sırf mənəvi psixoloji kontekstdə onu bir dəfə etdinsə, ikinci dəfə edəcəksən. Ümumiyyətlə, bütün pis vərdişlər belədir də. Yəni, bir dəfə etdikdən sonra o təkrar-təkrar edəndə artıq orada bir qəbahət görmürsən. Ona görə də əlbəttə ki, Azərbaycan xalqı öz qiymətini veribdir bu satqınlara, hakimiyyət uğrunda dava aparanlara öz qiymətini veribdir. Onları Azərbaycan siyasi sisteminin outsiderinə çevrilibdir. 92-ci ildən sonra, 93-cü ildən sonra keçirilən bütün seçkilərdə onları siyasi sistemdən kənarda qoyubdur. Baxmayaraq ki, yenə hədiyan danışırlar, yenə şər danışırlar, yenə böhtan danışırlar. Bunu müxtəlif cür manipulyasiya edirlər, amma onlar da bilirlər ki, Azərbaycan xalqı da bilir ki, onun iradəsi kimdən yanadır. Və bunu ortaya qoyubdur ki, Ulu Öndərin hakimiyyətə gəlməsi, Azərbaycanda legitim siyasi sistem yaratdı, Azərbaycan prezidentinin hakimiyyətdə olması legitim siyasi sistemin davamı idi və bugün də davam etməkdədir. Və belə olan halda satqınlığa vərdiş etmiş Əli Kərimlilər üçün, İsa Qəmbərlər üçün, Cəmil Həsənlilər üçün artıq onu bir daha təkrar etmək o qədər də qorxulu deyil. Amma əsas burada xalqın rəyidir, iradəsidir ki, onları siyasi sistemimizin arxivinə göndəriblər. Minnətdaram sizə Hikmət müəllim. Çox sağ olun. 92-ci ili bir daha yada saldıq və düz mən bir qayda olaraq fikirləşirəm ki, o qara günləri tez yadımdan çıxardım. Amma bundan sonra mən başa düşürəm ki, yox, yadımdan çıxardım. Unutmaq olmaz. Hə, mütləq qalmalıdır. Çox sağ olun. Sağ olun. Həqiqətən, bəli, çox istəyərdik ki, biz çox uğursuz illərimizi, günlərimizi yaddan çıxardaq. Həyatda da belədir, bir qayda olaraq həmin günləri tez yaddan çıxarmaq istəyirik. Amma dövlətlə, dövlətçiliklə, Azərbaycanla bağlı olan istənilən qara səhifəni yaddan çıxarmaq olmaz. Hər halda bu bizə sübut olundu ki, bir qədər uzaq tariximizi yadımızdan çıxaran kimi başımıza hansı işlər gəlirdi. Elə ona görə də nə baş veribsə onların hamısını mütləq yadda saxlamalıyıq. Mütləq. Salamat qalın. Əsas odur.